Salam əziz şagirdlər, əziz balalar. Bugünkü dərsimiz qarışıq ədədlərin toplanması. Başlayaq birinci çalışmalar. Baxın, bu ədədləri necə toplayaq? 3-dən 5-də 1 bizə 3 üstə qədər 5-də 1 verir. 6-dan 5-də 2-dən 6 üstə qədər 5-də 2 deməkdir. 3-dən 6-nı toplayıram, eləyir 9. 5-də 1-dən də 5-də 2-ni toplayıram, olur 5-də 1-dən 2-ni toplayıram, eləyir 3. 9'dan 5'de 3. Bu cür uzun uzadı yazmaqdansa 3'ün üzerine 6 gelirim 9. 1'in de üzerine 2 gelirim 3 eder 9'dan 5'de 3. Bir başa. Bakın şimdi bura. 7 tamla 8 tam topluyorum. 15 tam. 8'de 3 tane 8'de 1'i topluyorum. Olur 8'de 4. Bakıram ki 8 ile 4 ixtisar gedirler. Surat mahrazı bölürüm 4'e. 15 tam yerinde. 4'ü bölürüm 4'e 1. 8'i bölürüm 4'e 2. Ölsün. Burada 16 tam, 16 ile 5 toplayıram, yine 21. Tam sıra toplandı. 9'da 1 ile 9'da 1 toplayıram, olur 9'da 2. 21'in üzerine 12 gelirim, nedir? 13. 13 diyelim. 33. 14'de 5 ile 14'de 100 toplayanda olur. 14'de 500'e gelir. 3, eniş 8. Bakıram ki, sürat-i mahraz 2'ye bölünür. 8 bölürüm 2'ye. 4, 14'ü bölürüm 2'ye 7. Burada tamdan tamı topluyor. Eğer 8'in üzerinde 4 gelirim 12 inir. Üstte 2 de yerinde kalır. Altıncısını da yazın bunu. 19 tam 11'de 3'ün üzerine gelirim. 11'de 6'ını. Bunun tam hissesi bakırız ki yoktur. Değil mi? 11'de 3'ün 11'de 6'ını topluyor. 3 üstte 6 9. Mekhrec kaldı 11. Mesela ekranı skrin edip götürebilirsiniz. Nömrə 2'ye bakalım. 5 üstte gel. 3 tam 3'te 2. 4 tam 10 değil. 3 tam 8. 5 tamdan 3 tamı toplayacağım. 8 tam. Üstte 2'de yerinde kaldı. 4 tamdan 8 tam topluyorum. 12 tam. 11'de 7 kaldı yerinde. 6 tam 9'da 5. 3'te 7. 6 üstte 7'de 13 tam. 9'da 5 yerinde. 6 üstte 5 11 tam. 4'te 1'de yerinde. Numara 3'e bakalım. 1-ci 5 üzerinde 7 tam 8'de 3 üstüne 3 tam 8'de 1 5 tamdan 7 tam yerine sıra 12 12 üstüne kadar 3 15 tam tamla topladım 8'de 3 ile 8'de 1 toplasa da 8'de 4 bakalım surat-ı mahrac 4'e bölünür 4'ü bölürüm 4'e 1 8'i bölürüm 4'e 2 Əziz şagirdlər, bir de görürsünüz, yorulmuqdan olur, nə olur? Yani tutaq ki, məsələn, insan çaşır 8-i tam bölür 4-də yazır 3. Olur elə şeylər, mexaniki səhvlər olur bəzən. O səhvləri də ki, məsələn, qıraqdan baxanda, diqqətlə baxanda tez görünür. İndi bir var çalışmanın yolun, izah yolunsa, ola. O heç artıq mənim günahıdır. Bir de var ki, yorulmuqdan hansısa bir mexaniki səhvlə insanın fikri gelir. Bu artık yani bu hamımızda olacak bir işdir. Yani, mexaniki səhvlər böyük professorlarda olur. Bir səhvlə şey olmaz. Yani söhbət mexaniki səhvdən gelir. İndi baxın 4 tam bu da 6 tam 10 tam 10 tam üstə qədər 1 tam 11 tam 5-də 3. Ha 5-də 2 nədir? 5-də 1 toplayım 5-də 3 elədir. Üçüncüsü 1 tam 12'de 5 üstüne 2 tam 12'de 3 üstüne 3 tam 3'de 2 bakın 1 üstüne 2 üstüne 3 6 tam 12'de yok hə bir deyil çalış hə tamam tamam bunun məxrəci belə biraz belə götürək
1 ile 2'yi topluyorum 3 tam. 12 ile 5 ile 12 ile 5 topluyorum 12 ile 8 edir. Bununla məxrəzin gereği bununla eyniləşdirəm. Sonra məxrəzin 4'ə vururam. 2 dəfə 4, 8. 3 dəfə 4, 12. İndi 3 dəfə 3, 6 tam. 12'də 8'in üzerinde 8 gəlir, edir 16. Baxırıq ki, 16 ile 12 her ikisi 4'ə bölünür. 16'ını bölürəm 4'ə 4 dəfə, 12'ni bölürəm 4'ə 3 dəfə. İndi baxın, qırağda belə bir yazı yazar. 4 bölüsü 3, 3'də 4. 4'ü 3'ə bölürəm 1 tam. Qalıq edir 1, məxrəz qaldı. Həmin bax buradan gələn 1 tam var. 1 tam 6 tam üzərinə gəlir, olur 7 tam. 3'də 1. Bu nəyə bənziyir? Baxın bura. 6 tam 3'də 4'ü yazıram, 6 üstə gəl 3'də 4 kimi. 6 üstə gəl, 3'də 4 var, 3'də 4, 1 tam 3'də 1'ə bərabər. 1 tam 3'də 1. 6'nın üzərinə bir yarım 7 tam. Bu dördüncüsü. 4 tam 15'də 2, 3'də gəl. 15'də 7, 3'də gəl 6. 4 tam 15'də 2 ilə 15'də 10 tam var yox. 15'də 7 toplamda da 2 üstə gəl 7, 9 edir. Həmin 4 tamın özünə 6 tam gəlirəm, birbaşa ilə 10 tam yazıram. Və baxıram ki, bunun sürəti bölünür 3'ə. Olur 10 tam. 9'u bölürəm 3'ə 3. 15'i bölürəm 3'ə. Lənət şeydir, ne görürsünüz? Ani mexaniki səhvlər olur. Yorulmaqdan belə şeylər baş verir. 10 tam 5'də 3. Bunu silək, tam edək. Nömrə 4'ə baxaq. Burada 1-2-3 yoxdur. A bərabər 5 tam 7'də 2. 2 üstə gəl, A üstə gəl, 3 tam 7'də 1. Bunu tapaq. A'nın yerinə bax, bələdə yazıram. A baxıram ki, 2 nəsi toplaya bilərəm, rahat. 2-nin üzərinə 3 gəlirəm, 5 tam. 7'də 1. Üstə gəl, A, yəni bu. 5 ile 5 topluyorum 10. 7 ile 1 ile 7 ile 2 topluyorum 7 ile 3 ve sana sen nömrə 5'e bakalım. Nömrə 5. A beraber 8 tam 11'de 2. E beraber 5, C beraber 1 tam 11'de 3. Bizə deyir A üstə gəl, B üstə gəl, C-ni tap. Yəni bu üstə gəl, bu üstə gəl, bu 8 tam 11'də 2 üstə gəl, 5 üstə gəl 1 tam 11'də 3 8 üstə gəl, 5, 13 13 üzərində 1 gəlirəm, 14 edir 11'də 3 ile 11'də 2 11'də 2 ile 11'də 3 topluyorum 11'də 5 edir. Bu da 5'imizi Sayın Övretiyle. Nömrə 6. Avtobus 1-ci saatda 92 tam 8'de 1 kilometr yol gedib. 2-ci saatda bundan 1 tam 8'de 3 kilometr çox yol gedib. Demek 2-ci saat tapmaq üçün bunun üzərinə gəlirəm 1 tam 8'də 3. 92 ilə 1, 93. 8'də 1 ilə 8'də 3, 8'də 4 edir. Düzdür, bunun sürəti məxrəzi 4'ə bölər, amma bölmürəm. Çünki bunları toplayanda məxrəz yeri 8 olsun. Da. Bir də təzdən orta məxrəzə gətirəm. 2 saatə nə yol gedir? Və 1-ci saatdə, buraya gedir 2-ci saatdə bu qədər. 92 tam 8'də 1'in üzərinə 93 tam 8'də 4'ə gələk. 92 üstə qalır 90, 185. 8'də 1 ilə 8'də 4 topluyorum. 2 km. Hə, bir balaca məşğul olduğumuzdan hələ ki bu səhifəni, bu biri səhifəni izin edir. Bir izin səhifə 90 bitti. Bitti, əziz şagirdlər. Kanala abunə olmağı.
paylaşmayı unutmayın. Sözsüz yani izah başa düşürsünüz. Böyle diyeyim. Özünüze yaxşı baxın, sağ olun, Allah'ın amanında.